İranın paytaxtı Tehranda kafedə ad günü şənliyi zamanı helium qazının partlaması nəticəsində 4-ü uşaq, 3-ü qadın olmaqla ümumilikdə 8 nəfər ölüb. Qeyd edilir ki, hadisə Tehranın Əndişa rayonunda qeydə alınıb. İran Fövqəladə Hallar Xidmətinin sözçüsü Müştəba Xalidi bildirib ki, kafedəki partlayış barədə məlumat iyunun 14-ü axşam saat 20:00-da daxil olub. Hadisə yerinə dərhal yanğın söndürənlər və təcili tibbi yardım maşınları göndərilib. Partlayışın ad günü şənliyi zamanı şarların şişirdilməsi üçün istifadə edilən helium qazı səbəbindən baş verdiyi müəyyən olunub, deyə Müştəba Xalidi deyib. Məlumata görə 3 uşaq, 3 qadın və 1 kişi hadisə yerində, 3 yaşlı uşaq isə xəstəxanada həyatını itirib.